Bu dəfə dərviş deyil, uğurlarımız Parisi partladır. Brüssel formatı çərçivəsində bölgədə gərginliyin azaldılması, Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşması istiqamətində Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin də şəxsi cəhdləri ilə önəmli addımlar atıldığı bir vaxtda Fransa suyu yenidən bulandırmağa çalışır. Ehtiyac olmadığı halda danışıqlar prosesinə qoşulmağa, dırnaqarası vasitəçilik missiyası icra etməyə cəhd göstərilir. Məsələn, Praqa görüşündə Fransa prezidenti Macronun danışıqlar prosesində Ermənistanın baş nazirinin yanında olması, Azərbaycandan İrəvan üçün güzəştlər qoparmağa çalışması, necə deyərlər, özünə əriştə kəsə bilməyənlərin başqasına umaç ovmasına bənziyir. Əvvəl onu deyək ki, radikal erməni lobbisinin güclü təsiri altında olan və 30 ilə yaxın danışıqlar prosesində birmənalı olaraq Ermənistanın işğalçılıq, etnik təmizləmə siyasətini müdafiə edən Fransadan obyektiv vasitəçi ola bilməz. 30 illik vasitəçilik dövründə ATƏT-in Minsk qrupunun həmsədri kimi Fransa daim Ermənistanın yanında olub və neytral olacağına dair öhdəliyinə rəğmən həmişə münaqişəni ermənilərin maraqları çərçivəsində həll edilməsinə çalışıb. İndi münaqişə həll olunduğu, Azərbaycan-Ermənistan arasında sülh danışıqlarının getdiyi bir məqamda son proseslər onu deməyə əsas verir ki, Fransa Brüssel formatına da burnu soxmaqla prosesi öz əlinə keçirməyə çalışır. Azərbaycana qarşı hansısa konspirativ planlar qurmağa, Ermənistanı cəsarətləndirməyə cəhd edir. Amma Paris yaxşı bilməlidir ki, Azərbaycanda haqlı olaraq Fransaya bir vasitəçi kimi inam hissi aşağı səviyyədədir və Azərbaycan ictimaiyyəti erməni-pərəst siyasət yürüdən Fransanın bu prosesdə iştirakını heç zaman qəbul etməyib və bundan sonra da etməyəcək. Fransa dövləti onun ali siyasi rəhbərliyi fərqindədir ki, ATƏT-in Minsk qrupu daha bitdi. Daha onun gələcəyi yoxdur, perspektivi yoxdur. Bəs bu halda necə eləsin ki, bacısı Ermənistana köməkli geçsin? Bunu hansı yolla reallaşırsın? Əla, Charles Michelin vasitəsilə bir format formalaşıb, adına Brüssel formatı deyirlər, yaxşı da işləyir. Bax, o formata müdaxilə etməklə, o formatı, yəni bu üçlü, üç tərəfin iştirak etdiyi bu formatı dördlü gələməklə orada ermənipərəst siyasətini həyata keçirsinlər. Bax, bizim xalqımız, ictimaiyyətimizdə Fransanın bu prosesə qatılmasının müsbət nəyəsə gətirəcəyini heç bir inam yoxdur. Fransa dövlətinin Azərbaycana və Türkiyəyə qarşı qərəzli mövqeyi 10 illərdir davam edir və 1990-cı illərdən başlayarkən biz görmüşük ki, danışıqlar prosesində Jacques Chirac da Macrondan əvvəl iştirak edəndə olduqca məkirli və qərəzli planlar Ermənistan və Fransa Azərbaycana qarşı hazırlayırdı və biz bugün də görürük ki, əgər o vaxtı Koçaryan və Jacques Chirac Azərbaycana qarşı qərəzli və Azərbaycanı tələyə salacaq plan hazırlayırsa, bugün onu Macron Paşinyan vasitəsilə etmək istəyir. O ki, qaldı Parisin Ermənistanın işğalçılıq və etnik təmizləmə, soyqırım siyasətini dəstəkləməsinə burada da təzadlı bir şey yoxdur. Belə ki, Asiya və Afrika ölkələri daim kolonialist siyasət yürüdən Fransanın riyakar siyasətinin günahsız qurbanı olublar. Əlcəzairdə, Vietnamda, Mərakeşdə, Cibutidə, Çadda, Qabonda, Tunisdə milyonlarla dinc insanı məhv etməsinə baxmayaraq, özünü insan haqları və demokratiyanın vətəni sayan əliqanlı Fransa öz tarixinə nəzər salsa görər ki, keçmişi bəşəri cinayətlərlə doludur. Odur ki, Cənubi Qafqazda da Fransanın qanlı əməllərini birə-bir təkrar edən Ermənistanın mahiyyət etibarilə Fransadan heç bir fərqi yoxdur. Bu baxımdan əliqanlı, keçmişi hərbi cinayətlərlə zəngin olan Parisin indi özünü sülh göyərçini kimi aparması tülkünün həcc ziyarətini xatırlatmırmı? Vüqar Bektaş, Pərvin Muradzadə, Aygün Rəsulova, Şəhriyar Əhmədli, ATV Xəbər.